İsrail koronavirusla bağlı görülən tədbirlər çərçivəsində ölkəyə gələn şəxslərin 14 gün ərzində karantində qalmasına qərar verib. Bu barədə İsrail Başnaziri Benyamin Netanyahu bəyanat yayıb. O bildirib ki, ölkəyə gələn istənilən şəxs yalnız karantində qalacağı ünvanı bildirdikdən sonra İsrailə buraxılacaq. Əlavə olaraq Benyamin Netanyahu qeyd edib ki, İsraili ziyarət edənlər üçün hətta xüsusi təcrid olunma yerləri ayrılıb. Bu ağır qərardır, lakin cəmiyyətin sağlamlığı naminə həyatı önəm kəsb edən məsələdir, deyə Başnazir Benyamin Netanyahu qərarı şərh edərkən bildirib.